Salam, Real İntervyu efirdədir. Azərbaycanın 44 günlük vətən müharibəsində qazandığı həm siyasi, həm də əlbəttə ki, hərbi zəfər dünyanın məşhur ekspertlərinin, siyasətçilərinin, politoloqlarının, tarixçilərinin diqqət mərkəzindədir və bilmənalı olaraq məşhur simalar, ekspertlər Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyevin fəaliyyətini bu yöndəki böyük işlərini təqdir edirlər. Və hazırda bizimlə bağlantıda Amerikanın məşhur politoloqu, dövlət xadimi Paul Gobel'dir. Cənab Gobel, hər vaxtınız xeyir. Hello. Salam. Cənab Gobel, ilk növbədə mən sizin Azərbaycanın böyük qələbəsinin nəticələri və Prezident İlham Əliyevin təkcə bu yöndə Azərbaycanda deyil, ümumiyyətlə Cənubi Qafqazda lider kimi strategiyasından danışmağınızı istərdim. Prezident İlham Əliyevin fəaliyyəti qüsursuzdur. Hərbi əməliyyatların təşkili, Azərbaycanın şimalda və cənubda nəzarətinin genişlənməsi, Ermənistandan qisas alınması çox cəsarətlə həyata keçirilib. Onun Türkiyəni müttəfiq seçməsi çox gözəl yerinə yetirilib. Onun müharibəni davam etdirməyib, hərbi əməliyyatlara son qoymaq qərarı, Ermənistan ordusunu təksilah və məhv etməyə qərarı Azərbaycanın öz düşmənini məhv etməyə əvəzinə sülhə sadiq bir ölkə olduğuna zəmanət verir. Bir siyasi xadim olaraq Prezident İlham Əliyevin Qərb dövlətləri, xüsusilə Amerika Birləşmiş Ştatları ilə əlaqələrini necə xarakterizə edərdiniz? Xüsusilə mən son illərdə gedən prosesləri nəzərdə tuturam. Bu, əlbəttə, mənim təəssüratlarımdır. Amerika Birləşmiş Ştatlarında hakimiyyət ötürüldüyündən Vaşinqtonun istənilən məsələ ilə bağlı mövqeyini dəqiqliklə demək çox çətindir. Amerika Birləşmiş Ştatlarında bir çox insanlar Azərbaycanın hərbi qüvvələrinin öz missiyasını layiqincə yerinə yetirdiyindən, təkcə Türkiyə ilə deyil, İsrail ilə əməkdaşlığının yaranmasından Prezident İlham Əliyevin müharibəni dayandıraraq erməni qüvvələrinin yaşayış yerlərindən geri çəkilməsi qərarından çox təsirlənib. Bütün bunlar Azərbaycanın xeyrinədir. İnanıram ki, bu addımlar davam etdirilsə, hələ də açıq olan həll olunmamış məsələlərin, Ermənistanın və Rusiyanın rollarının müzakirəsi davam etdirilsə, düşünürəm ki, bu Azərbaycanın Amerika Birləşmiş Ştatları və Qərbi Avropada mövqeyini daha da möhkəmləndirir. Əlbəttə ki, buna şübhə ilə yanaşan bəzi ölkələr var. Fransa da onların arasındadır. Lakin məsələ aydındır ki, Azərbaycan çox sürətlə və bacarıqla heç vaxt başlıca qəbul edilməyən məsələləri və Cənubi Qafqazda stabilliyi bərqərar edəcək məsələləri həll edir. Bu stabillik təkcə Azərbaycanın deyil, Ermənistanın da xeyrinə olacaq. Qarabağ müharibəsi dövründə Prezident İlham Əliyev dünyanın aparıcı media şirkətlərinin jurnalistlərinə müsahibələr verirdi. Məsələn, BBC və digər məşhur şirkətlər. Biz müşahidə edirdik ki, bəzi jurnalistlərin suallarında səhv erməni təbliğatının izləri var. Prezident Əliyevin bu müsahibələrdəki cavablarını necə qiymətləndirirsiniz? Düşünürəm ki, bu barədə məlumatınız var. Onların bəzilərini yəqin ki, izləmişsiniz. Əgər mən də sizin kimi düşünürəmsə, Prezident Əliyev digər tərəfin yanlış təbliğat apardığını deməklə haqlı idi. Bir tərəfin iddiaları əslində reallıqla müqayisə olunmalıdır. Belə olduqda görürük ki, münaqişədəki digər tərəfin iddiaları həqiqətə uyğun deyil. Lakin Azərbaycan isə haqlıdır. And if that is done, it could be seen that some sides in this conflict were more given to making claims that were not true than Azerbaijan was. Hazırda Azərbaycan hökuməti İlham Əliyevin rəhbərliyi ilə Qarabağın bərpası, yenidən qurulması üzrə mühüm addımlar atmağa başlayıb. Qarabağa dair bu qərarları, orada yeni strukturun qurulmasını necə qiymətləndirirsiniz? Hətta burada ölkələr və xarici şirkətlərlə müqavilə bağlanması da nəzərdə tutulub. Qarabağ torpağının perspektivləri barədə gəlin danışaq. Companies about Karabakh. Perspective in Karabakh lands. It's going to be an enormous task to rebuild an area
that was subject to so much desolation over the last three decades. Son 30 il ərzində bu qədər dağıntıya məruz qalmış ərazini yenidən bərpa etmək çox böyük iş olacaq. Biz əmin olmalıyıq ki, regionda həqiqi sülh bərqərar olub. İqtisadiyyat və dövlət infrastrukturları bərpa olunmalıdır ki, gələcəkdə insanlar Xankəndindən ayrılmış hakimiyyətdən isə Bakının hakimiyyəti altında daha firavan yaşaya bilsin. Bu çox bahalı olacaq. Bu hələ mövcud olmayan bəzi danışıqlar çərçivəsində öz həllini tapmalıdır. Bunun üçün müharibənin sona çatmağına, Azərbaycanın ərazi bütövlüyünü bərqərar etməsinə inanan və buna marağı olan Qərbin böyük maliyyə yardımı lazımdır. Qafqaz vasitəsilə Şərq-Qərb ticarətinin inkişafı bütün tərəflərə faydalı olacaq və Azərbaycanın Qərbə inteqrasiyasına təkan verəcək. Prezident İlham Əliyev dəqiqliklə lazım olanı söylüyor. Beləliklə, Qarabağın yenidən qurulması vacib məsələdir. Cənab Qobul, maraqlı təhlillərinizə görə dərin təşəkkürümüzü bildirik. Sağ olun. Qeyd edək ki, bizimlə bağlantıda Amerikanın məşhur politoloqu, görkəmli dövlət xadimi Paul Qobul idi. Salamat qalın.